Ha, o günü TikTok müdürüyle dalaştım o iclasta. Ondan da sonra zəng eliblər ki, onu oradan zad eləyim şöyle de, bayra. Çıxartdılar şöyle, TikTok'u zada da bağladım. Geldim kebapxanada işləyirəm. Elə burada bir kebapxana açmışam, küçə kebabı verirəm. Elə bir ye, doydunsa pul ver. Tək de dadlıdır. Qarabağda bir donuzum vardı, yığdım qabağıma, qatdım, gətdim. Aqağa ye de nə? Ay, pulun yoxdur, vermezsin. Sən canı gəy ye. Həmən ölüm gəlin yeyin. Hə, gəlin, mənim malım halaldır, gəlin. Çaxır var. Hə? Ye, utanma, bala, ye. Hə, TikTok'da pul yox imiş, pul buradaymış. Başım benim de getdi orada. Ona yalvarırım nöqtə at, buna yalvarırım vergül at. Ona yalvarırım şərh at, hə, dədə, hə. Rəf eləyək, görək bir şey. Çaxır var. Yaxşı sağ ol. Siz sağlığınıza.